Ben muharebede her yerde olmuşam. En çok Füzuli zonasında olmuşam. Sonra bak şekillerim, bak bu Füzuli zonasında olduğum şekillerdi. Ondan sonra Terter'de olmuşam. Ağdam'da olmuşam, Allah verdiğim batalyonunda. Orada dövüşte olmuşam. Bu Xocalı kesiminden ne kadar meyitler, ne kadar elimden, bak bu körpə meyitler taşıyıp getirmişim. Nelerden geçmişim ben. Ondan başı ben muharebem kızgın dövüş getdi. Terter zonasında ucuma keçdik. Bizim uşaqlardan 4 nəfər şəhid oldu. Getdi onları xilas eləməyə tapamırdıq. 6 gündən sonra getdi şeylərdi, bir çoban idi. Dedi ki, axtarıb ona soruşdu, dedi ki, orada meyitlər var, bəlkə sizinkidir. Bu Füzulidə tank batalyonunda olduğundur. Bu ikisi rəhmətə gedibdi. Malicədə pasiyonu bunlardan bir yerdə olduq. Bak bu oğlan da Qarabağəlidir, uşaqdır. Bir ayağı yoxdur. Acını bak bu şəkilimdə. Fikir versən görsənir, bax ayağım görsün, əyridə ayağım. Bu vəziyyətdə mən müharibədə oradan nələrdən keçmiyor, bu ayağım görsün. Buradan texnologiyanın üstündən gəlmişlər, yardım gətirmişlər. Aşıqla zaten gəlmişdi, orada oynuyorduk biraz. O günüm belədir. Ev növbəsində durmuşdum, pul istərlər, pula görə qalmışam, bak belə evim yoxdur. Bak bu cəmiyyətdən verilən vəsiqədir. Bu ikinci qrup invalid olduğuma görə pensiya. Sonra vayni biletdə yoxdan peçatlarım var. 2 dənə burada. Harada döyüşlərdə olmuşam. Döyüşdə olduqlarım yox. İndi nədir ki, birində hansındasa, birində giriş haqqında var, çıxış haqqında yoxdur. Ona görə vəsiqə məlubla ki, sən müharibədə olmuşsan, fərariyam. Dedim, yaxşı fərariyam. Nə yaxşı mən tutup salmışsan, sal içəri də. Buramda şıramım var, güllə yeri. Mən demişəm deyə yazıblar, veteran. Bir tərəf məndə paraliz olunur, yerində aksidan. Protezi görürsünüz. Bak, bu ayaq işləmir məndə. Onsuz yeriyəndə eləyəndə tez-tez yıxılıram. İndi onu Bakıda protezin kabinatda düzəldiblər. Yəni uzaq yerə, bir yana gedən eləyəndə geyinirəm ayağıma, rahat yeriyirəm. Ev növbəsində kağızı nə lazımdır yazıb, yığıb vermişdim, istəmişlər, vermişdim. Belə həm əlil kimi, həm veteran kimi belə eləmişdim, verdilər. Kağızlar verdim. Prosta maddi cəhətdə məndən nə qədər pul istərlər. Elə olur ki, yuxuda yatanda, yuxuda mənə uşağım yanında olanda deyir, apapa, sən niyə qışqırsan? Gözüm qabağına bax, elə momentlər gəlir, elə şeylər olur. Amma bu dəqiqə müharibə başlasa, təzdən başlasa gedəsin öyləm mən. Çünki mənə o qiyməti veriblər ki, ha. Mənə yaxşı qiymət verilsə, eləsəydi, bu dəqiqə müharibə olsa, bu dəqiqə birinci getməsəydi, mən kişi öyləm.